İşğaldan azad olunan ərazilərdə minalardan təmizlənən yerlərdə artıq yazdıq əkin işləri aparılır. Əkin sahələrindən ilk görüntülər də var. Bəs bu torpaqlar hansı kənd təsərrüfatı bitkilərini yetişdirmək üçün əlverişlidir? Ətraflı indi təqdim edəcəyimiz süjetdə. Qarabağ bölgəsi Mincivandayız. Zənginanın Mincivan kasabasında. Ardından seçimlerimiz devam ediyor. Aynır 09-37 çeşidini ekiyoruz. Allah hayırlı olsun, vatana millete hayırlı olsun. İşğaldan azad olunan Zəngilan rayonunun Mincivan qəsəbəsində 30 ildən sonra ilk dəfə olaraq yazlıq qarğıdalı əkindən start verilib. Kənd təsərrüfatı üzrə mütəxəssis Ramazan Qaraşahin deyir ki, Mincivan qəsəbəsində əkilən qarğıdalılardan yüksək gəlir götürüləcək. Özəlliklə o bölgələrdə qarğıdalıdır, digər danəlli bitkilərin çox daha effektiv olacağını düşünməkdəyiz. Çünki oranın iklim şəraiti, torpaq şəraiti demək olar ki, mükəmmələ yaxındır. Hələ-hələ o çay qıraqlarındakı bölgələrdə toprağın mümbitliyi, kumsal olması, organik maddənin yüksək olması, bu da bizə göstərir ki, orada kənd təsərrüfatının yüksək səviyyədə məhsuldarlığa nail olabiləcək. Ramazan Qaraşahin həmçinin bildirdi ki, işğaldan azad olunan ərazilərdə həm tərəvəzçilik, həm də meyvəçilik üçün mümbit şərait var. Füzuli bölgəsindən Cəbrail, Zəngilan, o şəriddə bizim fikirləşdiyimiz qarğıdalı və danəli bitkilər, soya, bunların yanında semişka, Xocavənd zonasında demiyə ağırlıqlı çox fazla buğda arpa olması məsləhətdir. Qubadlı bölgələrində falan artıq yavaş-yavaş meyvəciliyə, Tuğ bölgəsində meyvəcilik, üzümcülük və digər elma, nektarin, şeftali, özəlliklə bu Cəbrayil zonasında bunlara rastlaşabiliyoruz. Gələcəkdə işğaldan azad olunan torpaqlarda yetişdirilən meyvə tərəvəzi ixrac üçün də inkişaf etdirmək mümkündür. Həmçinin dünyada daha yaxşı qiymətə alınan orqanik meyvə tərəvəz üçün də perspektivlidir. Erşad Bayramoğlu, Rahil Bəhluzadə, İsmail Əmirli, ATV Xəbər.